Ha, ha, deyirəm, hu, ha, deyir. Mənə bax, ay, mənə bax. Çıvasın be. Belə eləyirik, belə eləyirik, belə eləyirik. Bu kimin puludur? Çaycam var. Qız ölürəm, həmən. Bir, iki. Məllimə, bir dənə mənə baxın, sizə bir sual vermək istəyirəm. Buyurun. Kamranın dərslərində irəlləyiş var. Bəli, bəli, var. Heç elə onu soruşmaq istəyirdim. 99, 100. Çox enerjiliyəm. Çox cüzdüyəm, çox cümrah qalmışam, yəni yaşım da bir çox deyil, 30 yaşında çox cümraham. Top kimiyəm, bu dəqiqə bir kamaz kubik boşaldaram, aktivəm, çox cüzdüyəm mən. Oxu, Kəmran. Nos, burun, feys, üst. Kəmran, biraz aktiv ol da. Biraz aktiv olsan, atanı oxşasan, mən gündə 400-dən maşıdanını belə qaldırıram. Jimlioj işləyirəm, 800 kilo ilə. Mən 50 dənə, mən burada salto vururam. Sən niyə biraz aktiv olsun, biraz vazirəşənlə olsun da. Oğlum, atanı oxşadı, atanı bu dəqiqə top kimi dora qatıram, bura qatıram. 400 dənə bir nəfəsə jim eləyirəm. 600 pres, çox güclü qalmışam, yaşım da azdır, özüm də cümraham. Bu dəqiqə bir kamaz kubiki boşaldıram, təkrarçılığa yol verdim, üzr istəyirəm. Atanı oxşadı, bu dəqiqə atanı dallar gəllər ki, nə olimpiyatları getirsəm, bu idmançılıqla, bu enerji ilə deyirəm, vaxtım olmur. Yəni özünü, dostların aktiv ol, oğlum. Gülürük, Kəmran burada olmasaydı, nə sözünü deyərdin? Əsıl vazvraşeniyan vaxtıdır. Hə, bu vazvraşeni nə deyir? Düşünməndirmi, vazvraşeni. Axarda, səmcə mani olmadı. Neyinirəm, ayıqız, şüpəqat açıb bir qıraqda durmuşam, da nə mani üçün dörədirəm. Üzr istəyirəm, idmanla məşğul olam. Da, oğlum, mənə bax, ay, mənə bax. Oba, gördünüz?